saydığım bütün bu reqaliyalara biri də əlavə olundu. Bu günlərdə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin göstərişi sərancamı ilə bir sıra mədəniyyət və ədəbiyyat nümayəndələri dövlət mükafatı laureatı adına layiq görüldülər. Hansı ki, onların arasında bizim tar sənətimizi dünyada tanıtdığına görə, dünyada nüfuz gətirdiyinə görə musiqimizdə bu hörmətli sənətkarın da adı var idi. Və mən böyük məmnuniyyətlə ifaya keç mazdan öncə əziz müəllim musiqiçilərim, bu gün studiyamızdadır. Yenidən o təqdimatları sizin diqqətinizə yetirim və keçək ifaya. Beləliklə bu səhər qonağımız Respublikamızın xalq artisti, şöhretli sənətkarımız, dəyərli pedaqoq və dövlət mükafatı laureatı Ramiz Quliyevdir. istey bizin sevimli bir səfətkarımız Ramiz Quliyev bu səhər studiyamızdadır. Ramiz müəllim çox sağ olun bu çalğığa görə. Çox sağ olun bu gözəl ifaya görə. Ölməz əsərlər bax bu dəqiqə ölməz tarın sədaları ilə səsləndi. Ramiz müəllim buyurun meydanda. Mən sizinlə şəxsən istəyirəm görüşəm. Bir sizi təbrik edeyim tamaşaçılarımız adından. Çox dəyərli insan, xoş gəlmisiniz. Sağ olun. Hoş gəlmisiniz. Təşəkkürlər. Necə sağlarsınız? Yaxşısınız. Buyurun, əyləşin Rəisəlim. Şey Biz şükürəllah. E, Biz bir Azərbaycanlı olaraq sevinirik sizin bu uğurunuza. Sizin həm vətənləriniz olaraq, həm dəyərli sənət